Revmatizmal xəstəliklərdən biri olan stil xəstəliyi qeyri-adi səslənsə də tipik xüsusiyyətlərə malikdir. Xəstəlik əsasən yeniyetmə dövründə olan qız və oğlanlarda müşahidə olunur, daha sonraki yaş dövrlərində də müşahidə olunması istisna deyil. Xəstəliyin tipik əlamətlərindən olan artrit əlaməti, oynaqlarda ağrı, şişlik, hərəkət məhdudiyyətliyi, poliartrikulyar xarakterdə, yəni 3 və ya daha artıq oynaqda müşahidə oluna bilir. Bununla yanaşı olaraq temperaturun olması, ələ xüsusdə günün ikinci yarısında axşama doğru temperaturun yüksəlməsi 39-40 dərəcəyə qədər çatması, dəri əlamətlərinin olması, sanki qızılcaya bənzər şəkildə dəri səpkilərinin olması və səhər yuxudan durduqda temperaturun və dəri əlamətlərinin keçməsi tipik xüsusiyyətlərindən biridir. Çox zaman bunu allergiya ilə və yaxud da digər infeksion xəstəliklərlə səhv salmaq mümkündür. Amma artrit əlamətlərinin olması və bununla yanaşı olaraq bir çox iltihab dəyərlərinin və qan laborator tədqiqlərinin bizə stil xəstəliyinin diaqnozunun qoyulmasında kömək edir. Xəstəliyin diaqnozu qoyulduqdan sonra tətbiq olunan müalicə əsasında xəstənin sadaladığımız əlamətləri geriyə çəkilir və xəstədə müsbət dinamika effekt əldə olunur və xəstə reumatoloqun nəzarəti altında qalır.